çatdırmağa çalışdıq. İndi nə dərəcədə bacardıq, buna siz qiymət verirsiniz. Amma sayənizdə ölkənin ən reytingli tibbi verilişi adını qazandıq. Minnətdaram, təvəzzökarlıqdan uzaq olsa da bugün ad günümüzdür. Yəqin ki, mən bu günahımı keçərsiniz ki, bunu etiraf eləyirəm və sizə təşəkkür eləyirəm ki, bizi izlədiniz. Amma bizim dəyərli Məlahət xanım da əli boş gəlməyib bugün bura. Çox vacib bir xəbərlə qarşınızdayıq. Amma öncə mən qeyd edim ki, dəyərli Məlahət Qəhrəmanova, bilirsiniz ki, Nərgiz Tibb Mərkəzinin rəhbəridir və baş həkimidir, tibb elmləri doktorudur. Eyni zamanda Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədridir. 4 kitabın müəllifi və 23 patentin sahibidir. 20 dekabr 2022-ci ildə İngiltərədə Oxford Liderlər Sammitində ixtiralarına görə Oxford Birliyinin fəxri professoru diplomu ilə və qızıl medalı ilə təltif olunub. 6 mart 2023-cü ildə Cənab Prezident İlham Əliyev tərəfindən tərəqqi medalına layiq görülüb və Nərgiz Tibb Mərkəzinin baş həkimi olaraq çox peşəkar bir kollektivi ətrafına toplayıb sizin sağlamlığınız uğrunda illərdir ki, çalışır və klinika ilə doktorumuzla əlaqə nömrələrini ekranlarda görürsünüz. 051 388 70 70 012 541 70 70. Ünvan isə hər kəsə məlumdur. Sabit Rəhman küçəsi 11, yəni Bakıda düz TQDK-nın yanında yerləşir. Doktorumuzun müəyyən çıxışları var. Gəlin onu izləyək. Dərhal sonra bu yenilikdən, bu vacib xəbərdən xəbəriniz olacaq. Düşünürəm ki, hər kəsə maraqlı bir xəbərdir. Bugün də sizə faydalı olmağa gəlmişik. Vaxt itirmədən ilk, gözəl, dəyərli həkim qonağımızı sizə təqdim etmək istəyirəm. Həm müsbət aurası ilə, həm çox faydalı məsləhətləri ilə tamaşaçıların ürəyini ram edən, artıq uzun illərdir gözümüzün qarşısında olan, hamının sevimlisi Nərgiz Tibb Mərkəzinin baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanova bizlə bərabərdir. Xoş gəlmişsiniz, doktor. Təşəkkür edirəm. Mən də bu il yeni mövsüm üçün sizə uğurlar arzulayıram. Çox təşəkkür edirəm. Mənə də çox xoşdur, çox darıxmışdım. Həqiqətən də bu mövsümdə daha enerjili, daha möhtəşəm, daha insanlara faydalı olmağı arzulayıram. Çox sağ olun. Çünki təbii ki, insanlar bizdən çox şey gözləyir. Sizin verilişi hamı səbirsizliklə gözləyir. Həqiqətən də insanların ehtiyacı vardı və o sualları cavablandırmaq mənim özümə də çox bir rahatçılıq verirdi ki, kiməsə faydalı ola bilirik. Sizi görəndə ürəyimiz açılır. Daxili ekologiya, orqanizmin ekologiyası bu da çox önəmlidir. Bəli. Yəni biz yediyimiz, içdiyimiz hər bir şeyə ekoloji baxımdan həm təmiz olması, həm keyfiyyətli olması, bunlar çox önəmlidir. Qaraciyərin funksiyası vitaminləri depo eləməkdir. Ona da tam təbii mən tövsiyə edərdim ki, qidalanma olsun. Və beləliklə keçirik əsas xəbərə. Məlahət xanım, mən sizi təbrik etmək istəyirəm. Çox sağ olun. Nərgiz Klinikasının təşəbbüsü ilə Bakıda 1-ci Beynəlxalq Parazitologiya Konfransı keçirilib. Tədbirdə parazitar xəstəliklərə qarşı mübarizə üsulları müzakirə olunub və son illər dünyada, eləcə də ölkəmizdə çox vacib bir konfransa çevrildi bu konfrans. Xeyirli uğurlu olsun Məlahət xanım. Elə hal-hazırda bu görüntülər də həmin o konfransdandır. Bəli, bugün həqiqətən də bunu mənim çoxdankı arzum idi. İllərdir bunun üzərində çalışmışıq. Yəni bunu ərsəyə gətirmək üçün mən deyərdim ki, 20 ildən çoxdur bu mövzu haqqında bütün məlumatları, bütün incəlikləri, araşdırmaları həmişə izləmişəm və çalışmışam ki, xalqımız üçün bu faydalı olsun. Çünki bugün Ümumdünya Səhiyyə Təşkilatının son statistik məlumatlarına görə dünyanın bütün xəstəlikləri içərisində deyərdim ki, parazitar xəstəliklər ikinci yeri tutur. Çünki parazitar xəstəliklər o qədər bugün qlobaldır, o qədər bir çox infeksiyon xəstəliklərin yaranmasında başlıca yer tutur. Və buradan Vəli Axundov adına elmi praktik profilaktika institutu olan Tibb İnstitutunun burada çox böyük rolu oldu. Biz onunla paralel bu işi başladıq və çox gözəl də ərsəyə gətirdik. Adil müəllim çox gözəl bizə yaxından kömək etdi və institutda biz elmi praktik hissələri çox araşdırdıq və laboratoriyada olduq. Laboratoriyada bu haqda geniş
bizə müzakirələr, məlumatlar oldu və institutun nəzdində olan laboratoriyada da çox böyük, demək olar ki, orada həkimlərimiz biliyə nail oldu. Və bunu qeyd edim ki, burada aparılan bu konferansda mənim əsas məqsədim odur ki, Azərbaycanda parazitologiyanın rolu və parazitologiya olmuşam və buradan topladığım bilikləri və onu arzuluyurdum ki, mən bu konfransı Azərbaycanda da keçirə bilim. Çox şükür ki, reallaşdırdınız. Bəli, həkimlərimiz çox faydalandı, desertantlarımız çox faydalandı və inanıram ki, bundan sonra da işbirliklərimiz olacaq, institutla əməkdaşlığımız olacaq. Gələcək işlərimizdə bunu daha geniş tətbiq etmək üçün həm tibb universitetindən, mən ümumiyyətlə universitetlərlə işləməyi sevirəm. Botanika institutunla da işbirliyim var. Fiziologiya institutundan da biz işləmişik. Bəli, Axundovanın Elmi Tədqiqat Tibbi Profilaktika İnstitutu da bu tədbirdə çox geniş iştirak elədi. Bəli, iştirak elədi və həmçinin də mənə yaxından dəstək oldu. Bəli. Çünki tək mən bunu eləməyim də asan deyil. Yəni, burada da həkimlərimizin çox gözəl müzakirələri oldu tədbirin sonunda. Çox, məsələn, həqiqətən də həkimlərimiz indi çox aktivdir. Hamı yenilikləri istəyir, hamı yeni olan, məsələn, məlumatlar haqda. Hətta bu konferansda iştirak eləmək istəyən həkimlərin sayı da çox idi. Amma əvvəldən təyin olunmuşdu siyahı deyə. Məlahət xanıma söylürdülər ki, yenidən bu konferansı keçirəndə bizi də lütfən dəvət edin. Yəni, bu çox gözəl haldır. Həkimlərimiz indi çox müraciət olur ki, bizim xəbərimiz olmuyor. Yəni, onu da birdən-birə hamını dəvət eləmək olmur. Amma çox zənglər gəldi ki, biz də gərək iştirak eləmək üçün çox həvəslə iştirak eləyərdik. Çünki doktor, müxtəlif ixtisaslardan olan həkim və mütəxəssisləri mən orada gördüm. Xəstəliklər də ola bilərdi, pediatrlar da, terapevtlər də, hər kəs burada iştirak eləyə bilər və biz parazitar xəstəliklər deyəndə, baxın, Səhiyyə Nazirliyinin əmri var. 188-ci əmrdə deyilir ki və 217-ci əmrdə deyilir ki, bütün tibb işçilərinin birbaşa vəzifə borcudur. Parazitar xəstəliklər haqqında məlumat olsun və mübarizə aparsın. Bütün tibb işçilərinə aiddir. İstər orta tibb işçiləri, istər həkimlər profilaktik olaraq hər kəsin vəzifə borcudur ki, parazitar xəstəliklərlə mübarizə aparsın. Çünki bugün dünyanın çox bir ölkələrlə yanaşı bizdə də miqrasiyanın artması, fast food yeməklərinin çoxalması, gigiyenik qaydalara düzgün nəzarət olmadıqda bu yoluxmalar çoxalır. Və bugün uşaqlar arasında biz deyirik, həmişə vurğulayanda deyirlər ki, uşaqlar arasında parazitar xəstəliklər çox yaygındır. O yaygın olan parazitlər təbii ki, sabah evdə ailə üzvlərini də yoluxdura bilər. Mən çox gözəl müzakirələr oldu və burada da mən onu qeyd etmək istəyirəm ki, verilən, məsələn, deyilən bütün bunların hamısı qəbul olunur və hər kəs öz fikirlərini dedi, müzakirə olundu. Təcrübələrini bölüşdü. Sizin uzun illər bir təcrübəniz var. Baxın, mən dediyim kimi 43 il stajım var. Bu 43 ilin deyərdim ki, 22-23 ilində parazitar xəstəliklərdən hər dəfə bunu gündəmə gətirmişəm. Hər dəfə bu haqda mən danışırdım. Hətta həkimlərdən mənə irad tutan da olurdu ki, Məlahət xanım parazitar xəstəliklərdən daha çox danışır. Baxın, bu parazitar xəstəliklər nə qədər insanda fəsadlar yaradır. Paraziti olan adamda, istəyir böyük, istəyir uşaq, hər bir kəsdə infeksiya yarada bilir. Yarada bilir. Quz uşaqlarında vaginiya daxil olaraq xırdab var, xırsaq qurtları, enterobiyozlar infeksiyon xəstəlikləri yaranmasına gətirib çıxardır. Ondan başqa, baxın, immun sistemin zəifləməsinə, vitamin balansının azalmasına, metabolizmin pozulmasına. Boy və çəkidən geri qalan uşaqlar, hansı ki, bundan bağlı bizə çox suallar gəlir. Təbii ki, bax, bayaq valideyn reklam arası sual verir. Orada da təbii ki, parazitlərin rolu böyükdür. Əgər bir insanda parazit varsa, bəzən deyirlər ki, hamıda var da, hamıda var, hamıda da get-gedə başqa fəsadlar yaradır. Uşaqlarda anemiya yaradır. Hətta Türkiyədən gələn bizim professorlar var idi ki, autizmin də
kökündə parazitlərin olduğunu məhz vurğuladılar. Bəli, son günlər mənim çox rastıma çıxır bu araşdırmalar, xüsusən də avtizm spektr pozuntusu övladları olan valideynlər uşaqların qidalanmasına çox diqqət etməli. Siz hər dəfə efirdən bunu deyirsiniz. Yəni buna daha çox diqqət ayırmalıdırlar. Bəli. Çünki birbaşa əlaqəni artıq sübut etməyə çalışırlar. Birbaşa qida ilə və parazitologiya ilə avtizm spektr pozuntusunun əlaqəsini. Burada onu qeyd edək ki, əgər biz bu günləri araşdırma apardığımız zaman bir çox xəstəliklərin kökündə parazitlərin durduğunu görə bilirik. Sistitlərin özündə, bəzən sistit deyərək uzun müddət müalicə alan xəstələr var. Nəticə almayan. Burada da şiştosomlar deyirlər ki, Azərbaycanda yoxdur, amma fakt rast gəlinir. Doğrudan da bu parazit növü bizdə olmayan bir qurd növüdür. Amma şiştosomlar, məsələn, sidik kisəsinin iltihabını yaradır, sidik kisəsində problemlərin artmasına gətirib çıxardır ki, bu praktikada var və xəstələrdə bizdə onun görüntüsü var. Yəni, bəzən bizim mütəxəssislər deyir ki, bu bizim ölkə üçün olmayan bir şeydir. Amma insanlar xarici ölkəyə gedirlər. Praktikanın, konferansın özündə leşmaniya haqqında bugün dünyada ən qlobal mövzulardan biri olan leşmaniya, bu da parazitin bir növüdür. Haqda geniş informasiyalar oldu, geniş müzakirələr oldu və İstər, məsələn, parazitlərin əsas əlamətləri hansılardır? Hansılardır? İmmun sistemi dediyim kimi çöktürür, vitamin balansını azaldır. Uşaqlarda ağız suyunun ifrazı, diş qıcama, həddindən artıq çəkidən geri qalma, boyunun kiçik olması, yuxu pozuntusu. Bəzən belə həkimlərdə belə bir fikir olur da ki, məsələn, qurdun nəyə görə hamısı qurdla əlaqəli olmalıdır? Mədə bağırsaqda, görürsən uşaqda sancı, köp, qəbizlik. Bəzən deyirlər ki, biz analiz verdik, qurd çıxmadı. Onunla mən razıyam. Amma dəfələrlə olub ki, valideyn, əgər valideyn bunu görürsə, valideynin gözü qabağında uşağı narahatdırsa, əgər bu müalicədən sonra bu uşaq rahatçılığını tapırsa, nəyə görə bunu inkar eləməli? Bunu qəbul etməli. Parazitin orqanizmə vurduğu zərərlər çoxdur. İstər mədə-bağırsaq sistemində, istər öd-qaraciyər xəstəliklərində, istər ağciyərdə, askaritlər ən çox məskunlaşdığı yerlərdən biri də ağciyərdir ki, ağciyərdə rentgen vaxtı krupoz pnevmoniya kimi görünür və uşaqda uzun müddət öskürək olur. Səbəbi bilinməyən öskürək. Bəli, səbəbsiz öskürək olur. Hansı ki, il ərzində davam edir, valideyn artıq bilmir nə etsin və son anda parazitlərdən şübhə yaranır. İndi hal-hazırda bütün dünya bundan danışır ki, bir çox xəstəliklərin kökündə parazitlər dayanır. Allergik xəstəliklərin kökündə də əksəriyyətində elə parazitlər xəstəliklər durur. Yəni, bu danılmazdır. Qurdun əlamətlərindən biri də övrələrdir. Askaritlərdə övrələr çox kəskin olur. İstər Liambole olsun, Haşnana olsun, Angilistom olsun. Azərbaycanda bu saat ən aktiv növ 10-15 növə qədər qurd növüdür ki, daha aktivdir. Trixolyozdur, Angilistomadır. Məsələn, bu qurdların yerləşdiyi yerlər də var və vitamin balansına təsir etdikləri də var. Angilistoma məhz qida borusuna yaxın olur. Adətən qida borusunda daha çox məskunlaşır. Angilistomalar ən çox hansı cənub bölgəsindədir? Lənkəran, Astara, torpaqla işləyən əhalidə daha çox olur. Bəzən də həddindən artıq, məsələn, görürsünüz ki, enterobiyozlar bugün çox yaygındır. Tək burada yox ki, məsələn, deyək ki, enterobiyoz kiçik yaşlı uşaqların hamısında var. Bu isə uzun müddət davam etdikdə anemiya da yaradır, uşaqlarda çəki azlığı da yaradır, zehni zəiflik də yaradır, mədə-bağırsaq xəstəlikləri də yaradır. Elə qurd növləri var ki, xəstələr uzun müddət böyüklər arasında olsun. Gedirlər mədə-bağırsaq xəstəliklərinin müalicəsini aparırlar. Mədə-bağırsaq xəstəliklərinin müalicəsində əgər paraziti varsa o xəstə, orada nəticə almaq çətin olur və olmur. Hətta endoskopik, indi burada endoskopiyanı da göstərək. Endoskopiya zamanı, biz endoskopiya zamanı hətta həmin o parazitlərin orada hərəkətini görürük. Görünür açıq şəkildə. Mikroskopik görüntülərimiz var ki, mikroskopik müayinə zamanı yetkin qurd yumurtalarını görürük. Yəni, bunları bir Nərgiz klinikası parazitar mərkəz olaraq mən deyərdim ki, çox geniş
ən gözəl reaktivləri, ən bahalı reaktivlər belə olsa, mənim işimə, bəli, o müayinə üsulu. Nəcis paneli də almışıq, nəcislə yoxlanmaları da var. Onların, məsələn, düzgün təyinatı, düzgün müayinələri önəmlidir. Uşaqlarda saskop müalicəsi mütləq aparılmalıdır. Mən buradan valideynlərə onda səslənmək istəyirəm ki, gəldiyiniz zaman çalışın analizləri gətirən zaman ki, analizə nəcis analizi gətirin. Mütləq nəcis analizi olmalıdır. Biz saskopda götürürük, qanda da yoxlayırıq, hər tərəfli müayinə olunur. Məsələn, həddindən artıq qəbizliyi olan uşaqlar var bugün. Bəli. Valideynlər çox əziyyət çəkirlər uşaqların qəbizliyindən. Qəbizliyi olan uşaqlarda əgər parazit varsa, kalsi, vitamin balansı aşağı olur, həzm sistemi normal olmur, ləmbleozu, blastosistisi olan xəstələrdə öd yolları, öd axarında olan diskineziyalar, ödün yaxşı süzməməsi, seliyin öddə miqdarının artması ləmbleyanın birbaşa əlamətidir. Əgər xəstələr uzun müddət ləmbleya ilə, məsələn, deyirlər ki, ləmbleya çox az, məsələn, olur. Amma biz hamımız unutmayaq ki, kənd sularından istifadə edirik. Kənd sularından istifadə, hətta xlorlu su belə onu öldürmür. Xlor da belə onları öldürmür. Ona görə də bizim bugün yaşadığımız mühitdə, şəraitdə hər kəs yoluxa bilər, hər kəsin də paraziti ola bilər. Amma insanlar gigiyenik qaydalara nəzarət eləməlidir. İmmun sistemi möhkəm olsa insan yoluxmaz. Baxın, viruslardır, bakteriyalardır, biz harada yoxlayırıq? Qanda yoxlayırıq. Virusu, bakteriyanı sən qanda yoxlayırsansa göbələyi, paraziti yoxlaya bilməzsə, parazitin də yoxlanması mümkündür və o antitellər aşkarlanırsa, təbii ki, orada o mütləq nəzərə alınmalıdır. Və həmçinin də nəcis analizi gəlməlidir. Onunla yanaşı saskop yanlarından yaxma götürülmə. Bunların hamısı önəmlidir. Amma əsas müayinə üsulundan da çox, yenə deyirəm, Sovetlər devrində belə bir söz var idi ki, deyirdilər ki, əgər ana valideyn görürsə paraziti, valideynin gördüyü sözə əsasən də parazitin müalicəsini aparmaq mümkündür. Və düzgün müalicə aparılarsa xəstə azad olur. Baxın, bitkilərdən biz bilirik ki, Nərgiz klinikası təbii sularla müalicə mərkəzidir. Bəzən həkimlər, mən elə o konferansda da bəzi şeyləri demək istərdim ki, körtəbii aparılan müalicələr, kimsə gedir, hansısa balqabaq yağını alır, içir, deyir, mən qurdu təmizlədim. Bayaqki doktorumuz da çox gözəl vurğuladı. İmalə eləyirlər ki, mən qurdu təmizlədim. Belə bir üsul yoxdur. Qurdun müalicəsi və müayinəsi düzgün aparıldıqda effekt verir. Əgər bitkilərlə müalicənin əsas üstünlüyü nədədir? Bitkilərlə müalicənin üstünlüyü odur ki, düzgün doza və düzgün seçilmiş bitkilər olmalıdır. Həmin o insana uyğun. Bəli. Məsələn, ev şəraitində eləyirlər. Tək parazitin müalicəsi deyil, bir çox müalicələrdən. İstər mədə bağırsaq, istər öd qaraciyər müalicəsindən danışaq. Gedib küçədən, həyətindən, hardansa yığdıqları bitkilər var. O bitkilərin yığılma qaydası var. Onların yığılma vaxtı var. Onların düzgün qurudulma vaxtı var, forması var. Elə bitkilər var ki, sübh saat 6-da yığılmalıdır. Onlara nəzarət olmadıqda o bitki təbii ki, effekt verməyəcək. Xəstələr də yanlış fikir yaranır. Gedir internetdə oxuyur hansısa bu bitkini qarışdır, o bitkini qarışdır. Dəmlə iç. Dəmlə iç. Elə bir şey yoxdur. Bitkilərin tərkibləri dərman bitkilərindən gedir söhbət. Bitkidir deyə burada öz başına hərəkət edim də olmaz axı. Yəni bunun da dozalanması var. Xeyir əvəzinə çox böyük ziyan vura bilərsiniz orqanizminizə. Biz dəfələrlə eşitmişik bu cür halları. Ehtiyatlı olaq. Tərkibində aşı maddə var. Aşı maddə nədir? Zəhərli maddə ola bilər. Əgər siz düzgün istifadə etmədiyiniz bitki, bəli, siz dediyiniz kimi onlara zərər verə bilər. O aşı maddəni mən niyə deyirəm? Bəzən internetdə, bəzi yerlərdə mən də rast gələm. Oxuyurlar ki, gedin dəmləyin, 3 gün saxlayın, 3 gün saxlayın, 40 gün saxlayın. Orada o çox təhlükəlidir. O eliksir deyirlər, ay nə bilim öz başlarına nələr. Bitki 24 saat ərzində içilməlidir.
o bir gündən artıq qala bilməz. Onu həmin vaxtda dəmləyirsiniz və axşama qədər içilir və atılmalıdır. Artıq orada reaksiya başlayır. Yəni bütün preparatların tərkibində də dərmanlardır. Bayaq qeyd etdiyimiz ki, aşı maddədə zəhərli maddələrdir. Bir dəfə efir vasitəsilə üzərlik toxumundan danışdıq. Xəstə dedi ki, mən üzərlik toxumunu içdim, mənə çox pis təsir elədi, ürəyim bulandı. Təbii ki, olacaq. Sən onu düzgün üzərlik toxumunu tək içmək olmaz. Bu, onun tərkibində olan aşı maddə qurtqovucu təsiri var. Amma onu sən hansı bitkilərlə qarışdırdığını bilməlisən. Hansı dozadır? Bir bitki ilə xəstəlik müalicə olunmur. İstər mədə bağırsaq xəstəlik, istər. Bir çox xəstəliklər var ki, görürsən ki, xəstələr deyir ki, biz filan, məsələn, bağa yarpağını götürək. Bağa yarpağı bitkisini içdim, mədəmi müalicə elədim. Və yaxud da qaynatdım, xüsusi kompreslər eşitmişik ki, edirlər insanlar. Xanımların müxtəlif xəstəliklərində onu kompres kimi də istifadə edirlər. Amma bu da öz başına olmaz. O düzgün deyil. Orada dozadır, gigiyenik qaydalardır, onun sterilliyidir, yığılma, tərkib. Baxın, elə bitkilər var ki, onun gövdəsindən istifadə olunur, yarpağından istifadə olunur. Elə bu bitkinin getsən bunu yığ, elə olmur. Elə yerlər var ki, məsələn, heyvanın özündən, məsələn, götürürlər çiçəyindən, məsələn, dəmləyirlər, onun bir başqa xəstəliyə xeyri var. Məsələn, cökə çiçəyinin, aqlamur deyir türklər, cökə çiçəyinin özü çox faydalıdır. Ürək qan damar sistemi xəstəliklərində geniş istifadə olunur. Və bu bitkilər düzgün seçimlə olmalıdır. Əgər parazitar qurd xəstəliklərindən biz danışırıqsa, qurtqovucu dərman bitkilərini düzgün seçim eləmək və düzgün doza ilə təyin olunmalıdır. Elə biz bugün elmi konferansda yerli və xarici mütəxəssisləri də gördük. Onların necə fikir mübadiləsi apardığını da gördük və elə bu konferansdan hazırlanan sujeti də görəcəksiniz. Amma qısa aradan sonra bu müddət ərzində parazitar xəstəliklər haqqında danışırıq, qurd xəstəlikləri haqqında danışırıq. Həm böyüklərdə, həm də uşaqlarda suallarınızı da yazıb göndərə bilərsiniz. Proqramımız canlı yayımlanır. Sağlam gün ay qarşınızda və dəyərli Məlahət xanım bizlə bərabərdir. Nərgiz Klinikasının rəhbəri, baş həkimi, tibb elmləri doktoru və Nərgiz Klinikasının təşəbbüsü ilə Bakıda 1-ci Beynəlxalq Parazitologiya konfransı keçirilib və bu konferansdan hazırladığımız sujeti sizə təqdim edirik. Azərbaycanda ilk dəfə parazitologiya üzrə konferans keçirilir. Bu sahədə uzun illərdir çalışırıq və apardığımız elmi tədqiqatlar, patentlərimiz, ixtiralarımız məhz parazitologiyanın üzərində qurulub və parazitar xəstəliklərdə fitoterapiyanın rolundan danışacaq. Və burada bugün bütün iştirak edən həkimlər, alimlərimiz, millət vəkillərimiz hər biri bugün bu möhtəşəm tədbirdə iştirak edir və bugün müasir devirdə müasir fitoterapiyadan danışacaq ki, bu da demək olar ki, hər zaman gündəmdə olub. Möhtəşəm tədbir üçün, yəni biz uzun illər çalışmışıq. Amma bugün ərsəyə gətirdiyimiz bu konferans təbii ki, hər kəs üçün faydalı olacaq. Bugün
Bakımızda, paytaxtımızda çox önəmli bir beynəlxalq tədbir keçir. Birinci parazitologiya konfransıdır və mən Məlahət xanım Qəhrəmanovanın dəvəti ilə gəlmişəm bura. Ona görə ki, biz illərcə əməkdaşlıq edirik. Davam edirik. Nərgiz Klinikasının həkim kollektivi oktyabr ayının 11-i tarixində Gəncə şəhərində Logos Psixoloji Mərkəzində nevropatoloq, kosmetoloq və tibb elmləri doktoru Məlahət Qəhrəmanova başda olmaqla öd, qaraciyər, mədə-bağırsaq, parazitar, dəri və saç xəstələrinin müayinə və müalicəsini keçirəcək. Gəncə və Gəncə ətrafında yaşayan hər kəs müraciət edə bilər. Qeydiyyatdan keçmək üçün əlaqə nömrəsi 070 226 48 48, 022 267 07 07 və təbii ki, Nərgiz Klinikasının öz əlaqə nömrəsi 051 388 70 70 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Öncədən yazılmaq şərtdir və dəyərli Məlahət xanım bizlə bərabərdir. Nərgiz Tibb Mərkəzinin baş həkimi, tibb elmləri doktoru. Mən sizi bir daha təbrik edirəm Məlahət xanım və bu çox gözəl bir konfrans idi. Hansı ki, Nərgiz Klinikasının təşəbbüsü ilə Bakıda birinci beynəlxalq parazitologiya konfransı keçirildi və bu tədbirdə parazitar xəstəliklərə qarşı mübarizə üsulları müzakirə olundu. Bir çox ixtisas və qeyri-ixtisas həkimləri bu konfransda çıxış etdi, iştirak etdi. Həmçinin millət vəkillərini biz həmin o sujetdə gördük. Çox insan bu tədbirdə iştirak etmək istəyirdi, amma təbii ki, yer məhdud olduğuna görə. Bəli. Amma indi gələcəkdə inşallah yenə təkrar keçirəcəm istənilən həkimlərimizi. İnşallah. Hər bir kəsi bir arada topla. Belə konfranslar keçirilməsi, tez-tez fikir mübadiləsi aparmaq, həkimlər bir-birindən daha yaxın olmaq çox faydalıdır. Həqiqətən də o konfransda çox möhtəşəm müzakirələr oldu və bu müzakirələrdən də hər kəs özünə aid olan, özünə lazım olan sualları verdi, bəzi məsələlərə aydınlıq gətirdi. Yəni, buradan mən bir daha vurğulayıram ki, bizim hörmətli professorumuz Adil müəllim çox möhtəşəm çıxış elədi və bu institutun nəzdində olan laboratoriyada biz olduq. Laborator görüntüləri heyf yoxdur. Mən gələn dəfə verilişdə gələndə o laborator görüntüləri verəcəm. Çünki bizim üçün çox maraqlı oldu və hamımız canlı-canlı bir çox parazitlərin görüntülərinə baxdıq. Bu çox önəmlidir. Amma parazitar xəstəliklər bugün yaygın olmaqla onun vurduğu fəsadlar, onun insanlara vurduğu zərər, insanlar arasında məsələn, çox yaygın olduğunu bilirik. Məsələn, qəbizlikdən bayaq sual verdilər. Uşaqlar arasında qəbizlik bugün çox yaygındır. Bəli, 6 yaşlı bir uşağın valideyni yazmışdı. Bəzən bunlarda diskiniziya olur öddə. Bəzən parazitlərdən uzun müddət əziyyət çəkən uşaqlarda vitamin balansının zəif olması, həddindən artıq məsələn, kalsidir, mineralların aşağı olması, həzm prosesində iştirak edən öd turşusunun normal ifrazının olmaması, bəzən də tənbəl bağırsaq olur, bəzən dolisigma deyirlər, uzanmış bağırsaq olur. Bunların hər birindən ola bilər. Ona görə ən yaxşısı odur düzgün diaqnoz. Düzgün diaqnoz olması üçün də mütləq müraciət etməlisiniz Nərgiz Klinikasına. Orada araşdıraq, baxaq, hansı səbəbdən olduğunu bildikdən sonra onun müalicəsi daha rahat aparılır. Allergik həssaslığı olan, dərisində problemi olan, dəri xəstəliklərindən əziyyət çəkən hər bir insan mütləq paraziti yoxlamalıdır. Çünki parazitar xəstəliklər bugün yaygın olduğu kimi müəyyən fəsadları da var. Əgər bir adamın dəmirovu varsa, onun artmasında, onun qaşınmasının çoxalmasında daha çox rolu var parazitin. Əgər üzdə civzələr olur, yeniyetmələr arasında valideynlər onları kosmetoloqlara aparırlar, kosmetoloji müalicələr eləyirlər, dəri həkimlər aparırlar. Bunlar olmalıdır. Mən demirəm bunlar olmaz, amma mütləq paraziti nəzərə almaq lazımdır. Əgər siz paraziti nəzərə almırsınızsa, parazit varsa, o dəridə sağalma getməyəcək, uzun müddət davam edəcək. Bu yüzden də dərinin sağalması üçün mütləq tam yaxşı olması üçün parazitlərin, mədə-bağırsağın yoxlanması nəzərə alınmalıdır. Çünki bütün xəstəliklərin əksəriyyəti daxildən gəlir. İstər dərinin problemi, istər saçın problemi. O qədər həssasdır saçın. Saç dibində olan parazitlər də var. Demodex ola bilər, gənələr ola bilər, dəmirov ola bilər. Bəli. Bu da parazitlərin bir növüdür. Yəni bunların hamısı ondan xəbər verir ki, parazitlər bugün çox yaygındır.
İnsanlar gedir məsələn saç dibində onun sebariyası ola bilər, patogen mikroblar ola bilər, dəridə məsələn dəri xəstəliklərindən dəmirovlar, lişayları ola bilər. Amma insan gedir maska alır, hansısa şampundan yuyur, nədənsə istifadə edir ki, saçını müalicə, saç tökülməsi dayanacaq, dərisi sağalacaq. Belə şeylər olmur. O yüzden də mütləq dəqiq müayinə lazımdır və müayinədən sonra siz onu rahatlıqla müalicə edə bilərsiniz. Əgər tük dibində olan parazitlərdən danışırıqsa, o parazitlər mikroskopik müayinə zamanı, orada da görüntülər var idi. O mikroskopik müayinə zamanı dərinin qızartısı, yağlılığı, kəpəyi görünür. Amma bunun aradan qaldırmaq üçün o mikroskopik müayinədə əgər tük dibində qızartı, yağlılıq, kəpək varsa, bizim Məlahət gel və balzamları onu tam təmizləyir və çox da effektiv təsiri var. Elə həmçinin saç tökülməsi ilə də bağlı. Bəli. Bax, bir çox izləyicimiz hal-hazırda yazır ki, payız mövsümüdür. Bilirik ki, bu mövsüm dəyişəndə də saç tökülməsi artır, amma bəzi insanlar var ki, bundan aşırı dərəcədə narahatlıq keçirirlər. Söylürlər ki, saçlarımız qulac-qulac tökülür, hətta keçəlləşməyə səbəb olur. Bax, bu zamanda təbii ki, Nərgiz Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Bilirsiniz ki, dəyərli Məlahət Qəhrəmanova 23 ixtiranın 23 patentin sahibidir. Yəni bu sayda patent sahibi və bir çox xəstəliklərin sağalmasında əvəzsiz rolu var. Fitoterapiya geniş sahədir və fitoterapevtik müalicələr içərisində mənim öz ixtiralarım var ki, bu ixtiranın 4-ü də parazitar xəstəliklərə aiddir. Birbaşa ləmblyozun yəni ixtirası Evraziyski patentə layiq görülüb, Evraziya patenti almışam. Bu parazitar xəstəliklər üçün olan kapsulamızdır, çayımızdır, bunların yəni siroplardır. Bunlar birbaşa patentləşmiş və öz Azərbaycanın dərman bitkilərindən hazırlanmış məhsullar. Uğurlarınız hər zaman bol olsun. Məlahət xanımla əlaqə 051 388 70 70 012 541 70 70. Bugün həm önəmli bir konferansı izlədik, həmçinin də Məlahət xanımın ixtiraları barədə danışdıq, həmçinin də doğum günümüzü qeyd etdik. Proqramımız bugün 1 yaşını qeyd edir. Düz oktyabr ayının 7-sindən etibarən qarşınızdayıq və bugün 1 ilimiz tamam oldu. Mən təşəkkür edirəm bütün kollektivimizə, ay günümüzə, səmamıza, Toğrulumuza, əlimizə, səs rejissorlarımıza, operatorlarımıza, bizi izləyən izləyicilərimizə və izləyicimiz bax belə bizim üçün belə gözəl bir tort da hazırlayıb göndərib. Buraxacam yerə bunu. Ağız şirinliyi ilə sizin əllərinizdən bu tortu biz dadacağıq. Bütün kollektivimizlə, Məlahət xanımla bərabər minnətdarıq. Təşəkkür edirik. Uğurlar arzulayırıq. Amin inşallah. Uğurlarımız hər zaman bol olsun. Təkcə bir yaşımızı yox, inanıram ki, hələ uzun illər bərabər yaşlarımızı qeyd edəcəyik. Sizə də təşəkkür edirəm ki, bu müddət ərzində bizimlə bərabər oldunuz. Yenə qeyd edirəm, siz olmasaydınız, biz də olmazdıq. Biz də çalışırıq ki, sizin üçün faydalı olaq. Nə yaxşı ki, varsınız. Gününüz, ayınız sağlam olsun. Sabah saat 13:00